İnşallah tezliklə qaytaracaq. Amma dəqiq vaxtı bilinmir, inşallah tezliklə qaytaralar. O, dəqiq vaxtı deyə bilmərəm. Mən üçün buram qaytarız. Məncə igid oğullarımız, oğullardan da güclü qızlarımız var, tezliklə qaytaracaq. Onu mən dəqiqini deyə bilmərəm, amma bilirəm ki, çətin. Əgər 21 ildə biz bunu qaytara bilməmişiksə, deməli bundan sonra da çətin. Ona görə də bizim cavanlarımızı Xudaya verdik, cavanlarımız getdi, heç nədən də torpağımız alınmadı. 21 ildir artıq biz bunun həsrətində dayanmışıq. Bilmirəm mən, bunun axırı necə olacaq? Yaxın gələcəkdə. Sıqara, belə gedişat necə var? Bu, hər zaman baş verə bilər. Bu, yəni dünyadakı geosiyasi vəziyyətin dəyişməsinə bağlı olan bir məsələdir və həmçinin bizim hərbi qüdrətimizin də təbii ki, burada öz rolu var. Hər halda ümid edirəm ki, ən yaxın gələcəkdə Qarabağa qaytaracaq. Məncə tezliklə qaytararıq da. Azərbaycan bütünlükdə Qarabağın qaytmasını ürəkdən istədiyi zaman alacaq. Nə bilim, valla, onu deyə bilmərəm. O qalıb Allaha. Yəqin ki, heçə bax. İnşallah yaxın günlərdə. Danışlardan asılıqda. Valla, deyə bilməli. Hamımız bir olub, ayağa qalxsa Qarabağa qaytaracaq. O bizim qeyrətimizə baxır.